Salam olsun izleyen herkese. Deməli, gəlin bu məsələni özümüz həll edək və belə bir məsələ də quraq. Deməli, bu məsələni mən həllini paylaşmışam, amma əminəm ki, bu üsulla paylaşmamışam. Deməli, deyir ki, qutunun içindəki qələmlərin 1/3-ünü götürüb, deməli, qələmlər 3 bərabər hissiyə bölünübdür. Qutunun içindəki qələmlər 3 bərabər hissiyə bölünübdür. 1/3-ünü götürdüksə, deməli biz bir hissəni götürməliyik. Yəni götürdüm bir hissəni. Qaldı 2 hissə. Götürüb qalan qələmlərin 2 qatı qədər qələm qoyduq da. Bax 2 hissə qalıbdı. 2 qatı qədər də qələm olacaq 4 dənə belə hissə. 4 dənə belə hissə qoyacağam. Qoyduqda qutudakı qələm sayı 12 olur. Deməli bu cəm 12-yə bərabər olur. İndi baxırıq. 2 hissə bu da 4 hissə. Oldu 6 hissə. 6 hissəmiz 12-dirsə, 1 hissəmiz 12/6 bərabər 2 olur. Deməli əvvəlcə qutuda neçə qələm var imiş? 2 2 2. 3 vurulsun 2 bərabər 6 qədər qələm varmış. Deməli doğru cavab olur C variantı. İndi gəlin özümüz də belə bir məsələ quraq. Məsəl üçün deyirəm ki, qutudakı qələmlərin 1/5-ini götürürəm. Sonra qutuya qalan qələmlərin 3 qatı qədər qələm əlavə edirəm. İndi baxaq görək neçə ola bilər. O seçimdə biraz diqqətli olmaq lazımdır. 1/5 qədər deyirəmsə, deməli bu qələmlər 5 bərabər hissiyə bölünür. 1, 2, 3, 4, bu da 5. Və neçə hissəsini deyirəm götürdüm? 2 hissəsini. Aha, 2 hissəsini götürdüm. Nə qədər qaldı? 3 hissə. Deyirəm ki, üstünə qalan qələmlərin 3 qatı qədər, yəni 9 dənə belə hissə əlavə edirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8, bu da 9. 9 dənə belə hissə əlavə etdim və qələmlərin sayı, aha, indi burada düşünürəm, elə də deməliyəm ki, 9-la 3-ün cəmi 12 eləyir. 12-yə bölünən olsun, 36 oldu. Deməli, əgər 12 hissə 36-dırsa, bir hissəmiz 36/12 3-ə bərabərdir. Onda əvvəlcə qutuda neçə qələm var imiş? 5 hissə idi. 5 vurulsun 3 bərabər 15 qələm varmış. İndi istəyirsiniz yoxlayaq. 15-in 1/5-ini götürdük. 15/5 vuraq 2. 6-sını götürdük. Qaldı 15 çıxaq 6 bərabər 9. 9. Və 9-un da üstünə 9-un əvvəlkinin 3 qatı qədər deyir. 9-un 3 qatı qədər qələm qoyduq. Yəni 9 vuraq 3. Oldu cəm neçə? 36.